pandemiye döneminden sonra ahali işsiz kaldı. Yani bu reallığın mukabilinde bir de dönüp ahali işinden təmin olunub ve kıymetler kaldıra bu en azından siz demişken edaletsizlikti. Bir izleyicimiz Rəfilə Hanım çok maraqlı bir sual səsləndirir burada. Deyir ki, ictimai fəal Bəxtiyar Hacıyev Sahil Babayevin, siz Sahil Babayev'e işaret ettiniz. İndi səsləşir bu sual dəstində. Sahil Babayevin Aznes ve Agrikon şirkət adıyla 160 milyon vəsait mənimsəməsi barədə təksib edilməz fakt qoyub ortaya. Korrupsiyaya karşı olduğunu deyən prezident niyə reaksiya vermir? İktidar əleyhinə nə isə yazanda anında reaksiya verənlər ortaya qoyulan fakta niyə susur? Əmədə buyurun. Demek ben birincisi Felvar Bey salamlayıram. Bu kıymetlerin kalkması faktör bu hakimiyet bayağı dediğim kimi bütün mümkün vasitelerle Azerbaycan halkını talamakla meşhur. Azerbaycan halkının dolanışıyla yok, onun elinde neyi varsa onu almak kaydalarını. Onun için bütün bunlar rüsumları, diğer meseleleri adi. Mesela rüsumun kalkmasına bugün ne böyle ihtiyaç? Mesela dünyada tutaq ki, ərzah məhsulların kıymeti kalsın, ərzah məhsulları kalsın. Qazın kıymeti niye kalkıbdır? Bayağı dedi ki, qaz bizə semt qazı kimi havai, əksər hissəsi havai daxil vəsait. Bu göstərir ki, Azərbaycan hakimiyyəti Azərbaycan xalqından kifayət qədər böyük bir nə cür deyim, məbləğ qoparmaq. Bilirsiniz, bu Azərbaycanda qara büdcə ilə real büdcənin nisbəti birin ikiyə nisbəsində. Azərbaycanda iki dəfə ölkə büdcəsindən iki dəfə artıq mal, əmtəə, nə bilim, digər məsələlər qeydiyyatsız həll olunur. Azərbaycan tutaq ki, həm neft hasilatında, həm digər sahələrdə nələr baş verir, bunu yalnız o sahədə işləyənlər bilirlər. Yəni Azərbaycanda statistik rəqəmlərin heç birinin zərrəcə əhəmiyyəti yoxdur. Birincisi, bu, sualla bağlı bunu deyə bilərəm. İkincisi, Sahil Babayevlə gələndə o invest şirkətində bağlı, məsələ ilə mən də tanışam, mətbuatdan öyrənmişəm, o sualla bağlı. Fakt Azərbaycanda bütün sahələrdə belədir. Artıq birinci fakt deyil ki, Azərbaycan nazirlikləri, tutaq ki, bugün yaradılmış özünün fondunda cəmi 50 manat olan şirkətlərlə bir deyilsin, 10 milyonluq, 20 milyonluq, 30 milyonluq müqavilələr bağlayıblar. Bunlar hamısı göstərir ki, Azərbaycanda bu nazirin korrupsiya məsələsidir. Yazılarsa bu yaxınlarda Rabitə Nazirinin cinayet işi gedirdi məhkəmədə. Orada Rabitə Nazirinin muavini bildirdi ki, biz tikinti adına yazdığımız büdcə gəlirlərini, tutaq ki, 1 milyon göstərilsə, bunun 100 mini tikintiyə gedir, 900 mini digər xərclərimizi ödəyirdi. Onun da 300 mini hər il Milli Təhlükəsizlik, hər ay Milli Təhlükəsizlik Nazirinə elə bil ki, ödəniş veririk. Da, məsəlçün, bir razon kimi başqa şəkildə desək ki, belə bir şey. Yəni, Azərbaycan faktorlar bu tür Mahmudov faktlarla zamanından söhbət gelir de, elə mi? Bəli, Eldar bəli, Mahmudov bəli. zamanında. Bəli, Eldar Mahmudov müavinin zamanından söhbət gedir. Yazılarsa bir yaxından Rabitə Bəli, Nazirinin bəli, bəli. müavinlərini. Elə yeri gəlmişkən Akif Çodlarov'u da bəraət verməyə hazırlaşırlar. Təbii, onlar bu rejimdən fərqli heç bir şey deyilmirlər ki, onlar bu rejimin göstərişinə verir. Yəni, Sahil Babayevin ve diğerlerinin bu meselede özlerinin öz başına bir mesela hansısa bir şirkette fonda 10 milyon keçirmeyi mümkünsüz. Bunların hamısı bilirsiniz hakimiyyətdə vergiler nazirinin diğerlerinden başka onların ayrı bir buhalteriyası da var. Bu buhalteriya ölkə daxilində istənilən hesaptan hesaba 1000 manatdan artıq pul keçirilən halda onların her birinin açotunu çotunu var. Her birinin hara getdiyi, bunun nə qədərinin hansı fonda ödənməli olduğu vesaire hakkında bir hesabatlılık var. Yani onun hamısı bellidir. İzləyicilərdən çox xahiş edirəm, verilişimizin sonuna 5-6 dəqiqəmiz qalıb, amma hamısını oxuya bilməsəm də çalışacağım ki, verilişin mövzusuna uyğun sualları səsləndirim. Əhməd bəyə də təşəkkür edirəm. Lütfən siz də bəyənin, efiri paylaşın ki, daha geniş auditoriyaya bugünkü söhbətimizi izləyə bilsin. Sima Əliyev adlı bir izləyicimiz məlumdur, yəni nəyə görə yazırlar. Deyir ki, siz daim bağlaşmanı bir fürsət kimi görərək bu mövzu üzərində təxribat yaradıcı açıqlamalar verməkdə davam edirsiniz. Hörmətli Sima xanım, bahalaşma niyə olmalıdır ki? Niyə təxribat yaradar? Sizin bahalaşmadan xoşunuz gəlir. Yəni mən düşünmürəm ki, burada yazan insanlar 300 manat, 400 manata görə işlərini, güclərini atalar, gəlib burada yazalar. Deməli, sizin de ehtiyacınız var. 300-400 manata gəlib burada hakimiyyətin mövqeyini müdafiə edirsiniz. Olsun, mən sevinirəm ki, sizin için bir məşğulluq açılıb.
Və sizə bununla bağlı bizim də kanalım və digər kanalların bir xeyri deyil. Amma gerçəkdən sizin evinizdə sözünü açanda bu bağlaşmanı hiss etmirsinizsə, mən bu düşünürəm ki, bu absurddur, belə şey ola bilməz. Salih Ələkbərov əslində bizim verilişimizin son sualını sizdən soruşur. Biraz da yol xəritəsi istəyir sizdən. Deyir ki, inanın ki, ölkədə baş verən bu qədər haqsızlıqlar hamını boğaza yığıb, nəticə odur ki, bu xalq kimə inansın, kimin arxasıca necə getsin, cəmiyyətdə müxalif cəmiyyəyə bir inamsızlıq yaradırlar. Buyurun, siz bir partiya rəhbəri kimi Sahil Ələkbərova cavab verin və verilişimizin sonunda da bir çıxış yolunu əziz izləyicilərimizə təqdim edin, hörmətli Əhməd bəy. Mən siz Sahil bəyə də, digər bəylərə də arzum ondan ibarətdir ki, mütləq insanları əməllərinə görə qiymətləndirin. O danışdığına görə yox. Onun kim olduğu, tərcümə-i halı kimdən ibarət olduğu, nə işlər gördüyü, hansı məzhəbin, hansı bir deyanın daşıyıcısı olduğu məsələlərinə baxıb qiymətləndirmək lazımdır. O sizi qane eləyən bir şəxs yoxsa, onu da özünüz ortaya çıxıb, qabağa çıxıb bu və digər məsələlərlə bağlı proseslərin nə cürdüm idarə olunmasına, yönləndirilməsinə başlamalısınız. Mən hesab edirəm ki, Azərbaycanda kifayət qədər müxalif fikirli siyasi partiyalar var. Həmin siyasi partiyaların böyük əksəriyyətinin paraqlamları doğrudur, fikirləri doğrudur. Və inanın ki, Azərbaycanda indiki hakimiyyətdən, hakimiyyəti yaxşı idarə edəcək müxalif siyasi partiyalardan onlarla iqtidar komandası yaratılır. Yəni bu hakimiyyət komandası nə iş görür ki, onu başqaları eləyə bilməz. Əslində elə bu hakimiyyətin Qarabağ problemini kənara qoymaqla digər bütün sahələrdəki fəaliyyətinin əksinə bir fəaliyyət göstərsən, Azərbaycan xalqının çox sayılı problemlərini həll eləmiş olar. Bu qədər bəsit bir məsələdir ki, mən hesab edirəm ki, bunun üçün mütləq insanları dinləməkdən çox onları izləmək, onların fəaliyyətini öyrənmək də lazımdır və hansısa siyasi partiyanı, müxalif bir partiyanı, milli mövqedə olan partiyanın maraqlarının, mövqelərinin müdafiə olunması prosesə təsir edir.